ve icra. Salam hörmətli tamaşaçılar, qanun və icra verişi olaraq biz yenə sizinlə. Bugünkü mövzumuz 1 dekabrdan qüvvədə olmuş cinayət məcəlləsinə əlavə və dəyişikliklərlə bağlı biz fikir mübahisəsi aparacağıq. Buna görə də biz çox dəyərli ekspertlər dəvət etmişik. İlk öncə biz dəyərli ekspertimizi sizə təqdim edin, sonra biz mövzumuza qayıdacağıq. Qələndar Muxtarlı, tarixçi ekspertimiz. Aynur xanım Musayeva, hüquqşünas. Hamımızın sevimlisi, gözəl psixologumuz Aynur xanım Adil qızı. Hamımızın sevimlisi Sevinç xanım Salamova. Bizim Sumqayıt şəhər prokurorluğunun prokuror köməkçisi Orxan müəllim Hacıyev. Hoş gəlmisiniz. Bugünkü mövzumuz ondan ibarətdir ki, 1 dekabrdan qanun qüvvəsini almış cinayət məcəlləsində əlavə və dəyişikliklərlə bağlı bir mövzudur. Biz hesab edirik ki, çox məqamında və zamanında atılmış bir addımdır. Bu məcəlləyə olan əlavə və dəyişikliklərlə bağlı çox ailələr sevindi. Eyni zamanda cinayətdə bəzi hallar yüngülləşdirildi. Bəzi hallarda insanlara vurulmuş ziyanla bağlı eyni zamanda cinayət məcəlləsinin 178-179-cu maddəsinə xüsusilə də qeyd etmək istəyirəm ki, bəzi hallarda narkotik aludəsi olanlar 234.1-ci maddəsi ilə xüsusilə də qeyd etmək istəyirəm ki, hamının maraq dairəsindən düşən 263-cü maddəsi ilə əlavə və dəyişikliklərlə bağlı orada cəzanın və belə də ki, cinayət məcəlləsinin yanaşma tərzinin fərqli olan münasibətlər bir mütəhlil edəcək. Bu gün həqiqətən də köhnə məcəllədə dələduzluq maddələrindən bir edək cəmiyyətdə insanların ən çox maraqlandığı 178.1-ci maddəsində insanlar bir-birinə ziyan vururdu, ziyan ödənilirdi. Buna baxmayaraq əmələ görə bunlar mühakimə olunurdu və azadlıqdan məhrum edildi. Amma əfsusdur ki, bu günləri cinayət məcəlləsində olan əlavə və dəyişikliklərlə bağlı yeni bir ünsiyyət ortaya çıxdı. Vurulan ziyan ödənilir və ondan sonra bu ziyan aradan qaldıqdan sonra həmin şəxs alternativ cəza ilə cəza tətbiq etməklə azadlıqdan məhrum etmədən azad ola bilir. Buna görə də Aynur xanım, siz gözəl hüquqşünasımızsınız. Biz 2 gün öncə də sizdən fikir mübahisəsi apardıq və cənab prezidentin, ali baş komandanımızın cinayət məcəlləsinə edilən əlavə və dəyişikliklərlə bağlı biz fikir mübahisəsi apardıq. Bəzi maddələri biz təhlil etdik. Ona görə də mən sizi bu gün dəvət etdim ki, bir hüquqşünas kimi siz öz fikrinizi paylaşasınız. Buyurun, xoş gəlmisiniz. Təşəkkür edirəm Əkbər müəllim. Bütün tamaşaçılarımızı salamlayıram. Cinayət məcəlləsində olan dəyişikliklər demək olar ki, bugün də, yəni bugünə qədər qüvvədə olmuş qanunvericiliyi tamamilə dəyişir. Cinayət məcəlləsində olan dəyişikliklər azadlığın məhdudlaşdırılması kimi bir cəzanı cinayət qanunvericiliyinə əlavə edir. Azadlığın məhdudlaşdırılması azadlıqdan məhrum etmə növündə cəzadan sərtliyinə görə daha yüngül cəzadır. Bu o deməkdir ki, bir sıra hallarda bəzi şəxslərə münasibətdə onları cəmiyyətdən tam təcrid etmədən islah etmək mümkün olacaq və məhz bu cəza onların barəsində görüləcək. O cümlədən cinayət məcəlləsinin bir çox maddələrinə, o cümlədən dələduzluq, mənimsəmə və ya israf etmə və bir çox maddələrinə məhz azadlığın məhdudlaşdırılması növündə cəza əlavə olunmuşdur. Bu o deməkdir ki, bundan sonraki dövrlərdə artıq bu cəza növü seçilə bilər və şəxs azaddan məhrum edilmədən islah oluna bilər. Əgər islah olunma prosesi zamanı o, azadlığın məhdudlaşdırılması növündə cinayəti nəzərdə tutduğu elektron texniki qurğuları belə deyək, istifadə etməsə, onların istifadəsindən maneçilik törətsə, bu zaman həmin cinayətin azadlığın məhrum etməklə əvəz olunması nəzərdə tutulur. Yeni bir ünsiyyət bünyələri formalaşdı, cinayət məcəlləsində əlavə olundu, azadlığı məhdudlaşdırma. Azadlığın məhrum etmək yox. Bəzi insanlar onu dəyişir. Azadlığın məhdudlaşdırma. Bəli, azadlığın məhdudlaşdırma. Azadlığın məhdudlaşdırma bugün cinayət məcəlləsinin 2 aydan 5 ilədək müddətə müəyyən olunur. Bu cəzanın yeni bir ünsiyyəti, bu cəzaya tabi olmayan məhkum, onun alternativ cəzalarını azadlıqdan məhrum etməklə 2 günün 1 günə hesablanmadan cəzalandırıcı yerdə qalan hissələr. İnşallah irəliyən dəqiqədə buna biz başvuracağıq. Mən cənab prokurordan və bu məsələ ilə bağlı, yeniliklərlə bağlı aparılan islahatlar və bugün prokuror orqanlarının qanunvericiliyə nəzarəti eyni zamanda bugün 1 dekabr 2017-ci ildən qüvvədə olan əlavə və dəyişikliklərlə bağlı, yəni islahatlarla bağlı sizin fikrinizi paylaşmaq istəyirik. Xoş gəlmisiniz. Çox sağ olun, verilişə dəvət edəcəyinizə görə. Bildiyimiz kimi 10 fevral 2017-ci tarixdə cənab prezidentin PENTSR sahədə fəaliyyətin təkmilləşdirilməsi
penitensiar sayda fəaliyyətin təkmilləşdirilməsi, cəza siyasətinin humanistləşdirilməsi, azaddan məhrum etməklə bağlı olmayan deməli cəzaların və prosessual məcburiyyət tədbirlərinin tətbiq olunması ilə bağlı sərəncamı vardır və bunun da əsasında sərəncamının icra olunması üçün 20 oktyabr 2017-ci il tarixdə qanun layihəsi imzalanmışdır və həmin qanun layihəsi ilə cinayət məcəlləsinə bir sıra dəyişikliklər olunmuşdur. Təxminən 300-ə yaxın maddəni əhatə edir həmin dəyişikliklər. Burada həm cəzaların humanistləşdirilməsi, yəni sanksiyaların həddindən azaldılması, bayaq dediyiniz kimi ağır cinayətlərdə. Bəli, bayaq dediyiniz kimi əlavə cəza olaraq, daha doğrusu yeni cəza növü olaraq baxmayaraq köhnə cinayət məcəlləsində var idi, sadəcə işləmə mexanizmi olmadığına görə onu məcəllədən çıxartmışdılar. Yenidən onu azadlıq məhdudlaşdırılması cinayət məcəlləsinə gətirildi və bir çox maddələrin deməli sanksiyasında nəzərdə tutulub. Həmçinin burada barışıq institutu, ziyan ödənmə ilə cinayət məsuliyyətindən azad olunma, narkomaniya xəstəliyinə düçar olmuş şəxslərin müalicə olunaraq cinayət məsuliyyətindən azad olma institutları nəzərdə tutulmuşdur. Bununla da bağlı inşallah verilişin gedişində geniş dəqiqədə bir fikrimiz olsa aparacaq. Ümumiyyətlə bu məcburi belə deyək ki, tibbi müayinədən keçmə. Bəzi insanlar var ki, biz onun təcrübədə rast gəlmişik. İnsan var ki, özünün asıl erməni bəşəri bir problemə, yəni narkotik aldəsinə çevrilir. Əfsus olsun ki, bugün cəmiyyətimizdə bəzi ailələr var ki, belə deyək ki, siyasi baxışından, vəziyyətindən, belə deyək ki, cəmiyyətdə mövqeyi olan ailələrin də evladları bu düçara, bu bəlaya düçar olur. Əfsus olsun ki, biz hər zaman çalışmışıq və gənclərimizin qorunmasında, narkomaniyanın qarşısının alınmasında, istər orta məktəb yaşlarında, istər hərbi xidmət dövründə, istər bu və digər formada ünsiyyətdə olduğu uşaqlarla bağlı biz hər zaman mübarizə aparmışıq ki, gənclərimiz və gəncliyimiz gələcəkdə daha etibarlı əllərdə olsun. Sevinç xanım, bəzi hallarda vətəndaş var ki, həbs olunan zaman o həbsdə onun ittiham olunan zaman, ittiham hökmü ilə sürüləndə o bir anlıq deyir ki, mən xəstələnmişəm, mən xəstəyə çevrilmişəm, məni xahiş edin, müalicə edin. Amma buna baxmayaraq, əfsus olsun, köhnə məcəllədə bu insan nə qədərini orada fikir söyləsə də, məcburi hallar müəyyən hallarda, müəyyən hallarda istisna olma şərtindən, onlar müəyyən müddət azadlıqdan məhrum etmə ilə cəzalandırdı. Amma əfsus olsun, cənab prezidentin bugünkü sərəncamı ilə tənzimlənən hüquq münasibətlərinə yanaşanda həmin insanlar uzun müddətli və qısa müddətli müalicəyə göndərir. Bir həkim kimi, bir nevropatoloq kimi sizin baxışlarınızı və düşüncənizi paylaşmaq istəyirik. Salam, bütün tamaşaçılarımızı salamlayıram və sizə dəyərli fikirlərlə bölüşdüyünüzə görə və məni bu verilişə dəvət etdiyinizə görə təşəkkür edirəm. Mən bu fikri çox gözəl qarşılayıram və əminəm ki, həm bizim xalqımız tərəfindən, həm də ki, humanist bir peşədir əlbəttə ki, həkim peşəsi və bu cür insanlar əlbəttə ki, narkomaniya duçar olmuş insanlar xəstə hesab olunurlar və əgər prezidentimiz bu cür qərar qəbul edibsə ki, onların müalicəsini hansısa bir təcrübəxanada bəli, onları məhdudlaşdırmasın və hansısa bir müalicəsini onların tətbiq olunsun. Bu çox gözəl bir iş olacaq, yanaşmadır. Bəli, çünki bu cür xəstələr, bu cür insanları təkrar olaraq təcrübəxanada olduqdan sonra cəmiyyətə qaytarmaq çox çətin olardı. Ancaq indi onların ailələri üçün də, həmçində cəmiyyət üçün də hər hansısa bir işıq, hər hansısa bir ümid yaranmış olur. Əlbəttə ki, elə bir insan var ki, onda başqa da bir narkomaniyadan başqa da bir xəstəliklər olur və yaxud da ki, o insan ailə sahibidir, onun uşaqları var və bu cür insana şans verilməsi, onun müalicəsi üçün, onun bərpa olması üçün çox gözəl olmuşdur. Aydındır. Çox son dəyərli üçüncünüzə görə. Bizim cənab prezident bir dəfə çıxışına qeyd etmiş ki, mən hər bir vətəndaşımızın prezidentiyəm. Yəni, bu fikir bu günləri qanun vericiliyimizə edilən əlavə və dəyişikliklərin bir daha subut olundu ki, bizim cənab prezidentimiz həqiqətən də hətta o narkotik maddələrin adəsinə çevrilmiş xəstə insanların da prezidentidir. Görürsünüz, bu sərəncamdan irəli gələn 234.1-ci maddəsi ilə belə deyək ki, arədə olmuş, belə deyək ki, bu bəlaya düçar olmuş şəxs hətta dövlət tərəfindən ona şans verilir ki, siz məhkəmənin qərarı ilə məcburu göndərin və müalicə alın. Ümumiyyətlə, hörmətli tarixçimiz, gözəl ekspertimiz, cəzalarla bağlı dünya tarixindən bu Azərbaycana qədər, şükür olsun ki, səfərimiz 96-cı ildə Azərbaycan ölüm hökmü götürüldü. Azərbaycan dövləti bir daha sübut edir ki, biz demokratiya yolundan gedirik
biz insan bəşər övladının ölümü ilə bağlı biz bütün konvensiyalar qoşulduq və şükür Allaha Azərbaycanda ölüm hökmü ləğv oldu. Yəni bu addım zamanda və Azərbaycan dövlətinin və qüdrətinin bir daha nümayiş etdi bütün dövlət xalqlarına, başqa xalqlara münasibətlə. Biz hesab edirik ki, bugün 1 dekabr 2017-ci ildə Cinayət Məclisində olan əlavə və dəyişikliklər bir daha vətəndaşın düşdüyü vəziyyəti yüngülləşdirən hallar. Ən ağır cəzaların cəza həddinin, sanksiya həddinin aşağı salınması və dələduzların belə deyək ki, vurduğu ziyanla bağlı ziyanı ödədiyi təqdirdə azadlığa buraxılması dövlət tərəfindən verilmiş bir şansdır. Cəzalarla bağlı ümumiyyətlə tarix nə deyir? Əfəmənim, təşəkkür edirəm və izləyicilərimizi salamlayıram. Cəza və törədilən cinayət və cinayətə görə cəzanın müəyyən olunması tarixən, yəni həmişə diqqət mərkəzində olub və həmişə davamlı olaraq zaman-zaman insanlar, hökmdarlar, mütəfəkkirlər bu məsələnin təkmilləşdirilməsi üstündə fikir mübadiləsi aparılıb. Həmişə bu müəyyən addımlar atılıb. Və təsəvvür edin ki, bu günlərim Azərbaycanda tətbiq olunan bax, bu məlum fərman və cəzanın humanistləşdirilməsi bu sahədə atılan addım indi yaranan bir hal deyil. Təqribən, belə deyək də, eradan əvvəl 25-ci əsrdən üzü bu yana cəzanın tətbiqi, cəzanın get-gedə dəyişdirilməsi, humanistləşdirilməsi davamlı olaraq olubdur. Bugün Azərbaycanda atılan bu addım insanın hüquq və azadlıqlarının daha çox önə çıxarılması, insan hüquq və azadlıqlarına daha çox önəm verilməsi, azadlıqdan məhrum etməklə əlaqədar olmayan cinayətlərin qismən daha humanistləşdirilməsi, yəni bu cəza siyasətində aparılmış bir addımdır. Atılmış bir addımdır və belə deyək də insanın xeyrinə, insanlığın xeyrinə bunun belə deyək də insanlığın xeyrinə atılan bir addımdır. Mən məsələn tarixdə belə bir fikir var ki, hətta dünyanın ən məşhur mütəfəkkirləri belə cəzanın labudluğunu irəli sürmüşlər. Zaman-zaman cəzanın mövcudluğunu təsdiq eləmişlər. Çünki cəmiyyətdə sosial nizam yaratmaq, cəmiyyətdə sosial ədaləti bərpa etmək, cəmiyyətdə qarşılıqlı münasibətləri tənzimləməyin ən mühüm yolu cəza siyasətidir. Və cəza siyasəti tarixi baxımından, mən onu qeyd eləmək istəyirəm ki, cəzanın yaranışı və ilkin olaraq cəzanın ailənin, fərdlərin, tayfa axsaqqallarının nəzarətindən çıxıb dövlətin nəzarətinə keçməsi sinifli cəmiyyətin yaranışı ilə bağlıdır. Və sinifli cəmiyyətin yaranışından sonra, məsələn, deyək ki, ailə tayfa münasibətlər sistemində adicə bir başqa bir, belə deyək də, qismən bir yanlış hərəkət, hansı keç bunu biz cinayət hesab etməyə bilərdik. Minlərlə insanın bir-birinə girməsi, minlərlə insanın həyatdan silinməsinə səbəb olan müharibələrə də gətirib çıxarırdı. Amma dövlətdə cəzanın müəyyən olunması, dövlət tərəfindən cəzanın, yəni dövlətin meydana gəlməsi ilə cəzanın ortaya çıxması və cəza sisteminin tətbiqi cəmiyyətdə ədalətin və sosial hüznün meydana gəlməsini şərtləndirdi. Aydın, çox sağ olun dəyərli hocanıza görə. Mən hesab edirəm ki, bəzi hallarda vətəndaşlar hüququ məsuliyyətsizlik və hüquq savadsızlıqdan anlamına gətirən çıxan bəzi hərəkətlərə yol verir. Nəticədə insan belə törətdiyi əmələ görə yəni qanun qarşısında cavab verir. Yəni bu günlər bəzi hallarda prokurorluq orqanlarının dövlət ittihamçı dövlətin tərəfindən ittihamçı kimi çıxmasında mən alqışlayıram ki, bəzi hallarda dövlət və onun cəzası olmalıdır. Yəni dövlətin belə gücü, onun qüdrəti müəyyən sahələrdə olduğu kimi iqtisadiyyat sahəsində və iqtisadi digər sahələrində gücü də olmalıdır. Yəni gücün də arxasında durur qanun. Yəni qanun hər şeydən ayrıdır bizim üçün. Qanun hamı üçün bizim vətəndaşlarımız üçün hamı üçün məcburdur. Biz elə qaydalara var ki, qaydalara riayət edirik, qanuna tabe oluruq. Yəni bugün qanun olmasa insanlar bir-birini öldürər, bir-birinə işgəncə verər və bir-birinə qarşı belə də haqsız hərəkətlərə yol verir. Yekunda dövlətin qanunu və onun cəza siyasətini həyata keçirən zaman prokurorluq orqanı nəzarəti və törədilmiş cinayətə görə cəza təyin edən məhkəmənin belə deyək ki, cəzaya törədilmiş əmələ görə kəsdiyi cəza. Yəni bu cəza var, cəza siyasətinin bir günün formalaşmasında və yüngülləşdirilməsində dövlət tərəfindən atılan addım və 1 dekabr 2017-ci ildə qüvvədə olan Cinayət Məclisi əlavə və dəyişikliklərlə bağlı yeni bir institutun yaranması, yəni məhdudlaşdırma ilə bağlı. Yəni biz bunu cənab prokurorla biz fikir masası aparacağıq. Mən digər belə deyək ki, ekspertizə fərqli olaraq psixoloji cəhətdən bu günləri mən
mən ceza çəkmə müəssisələri olan rəhbəri ilə mən əlaqə saxladım. Bu günləri deyək ki, Qaradağ rayonu ərazisində bir neçə ceza çəkmə müəssisələri var. Mən dünən də Qaradağ rayon məhkəməsində olmuşam. Orada dünən kim məlumata görə 35 dənə adam gətirmişdilər bura. Bir dostum vəzən gəlmişdi, vəkildi. Deyir, onu 17-sini aç bırax elədilər. Yəni açdılar, azadlıqdan digər 6 il cəzanı tətbiq eləməyə buraxıldı və digər yerdə qalan cəzanı yüngülləşdirdilər. Yəni bu atılmış bir addımdır. Bu sevinç bir sevincdir. Adamın ailəsinə bir tövsüzdür, gələcək bu amillər yol verilməsin. Psixoloji cəhətdən belə insanları biz necə qoruyaq? Təkrar cəzaya getməsinlər. Mən də bütün tamaşaçılarımızı və sizi salamlayıram, Əkbər müəllim. Təkrar dəvətiniz üçün minnətdarlığımı bildirirəm. Ümumiyyətlə, cinayət törədən insanlar, istərsə bu cinayətin hansı növdən olmağından asılı olmayaraq, mütləq şəkildə psixoloji olaraq problemi olan insanlardır. Yəni, normal şuurlu bir insan hər hansı bir cinayəti, istərsə dələduzluq olsun, istərsə də daha ağır cinayətlər olsun, belə bir halları... Özür istəyirəm, Aynur xanım. Mən sükan arxasında mən özümə güvənən və özümə ağlı hesab edən bir şəxsəm. Amma özümə aslında radara çıxıram, o demək deyir ki, mən belə hansı psixoloji problemlər var. Bilirsiniz necədir? Yəni o sözü, o hissəsi mənim biləsiniz. Mən sizə indi bunun da açıqlamasını verim. Ümumiyyətlə, gözləmə və səbir deyiləndə bir şey var da. İnsanda bəzən iş stresindən olsun, tələskərlikdən olsun, əslində biz bilirik ki... Amma qanun nədir? Deyir, qadağan edici və əmr edici. Yəni, yolu, maşını sükan edəcək, qadağın edici znaklar var, belə ki, işarələr var, bir də ki, əmr edici znak var. Əmr verir ki, sağa dönə bilərsən, sola dönəməsən, qadağın edicidir, bir də istiqamət vericidir. Göstərək ki, sağa da gedə bilərsən, sola da gedə bilərsən. Bizi Əkmən mənim, psixoloji problem deyəndə işin bir başqa tərəfini biraz açıqlama gətirim mən. İnsanlar bəzən elə bilirlər ki, ruhsal olaraq çox ciddi problemlərdən söhbət gedir. Amma əslində, bugün bizim hər birimizin psixoloji sıxıntılarımız ola bilər. Necə ki, bizim digər orqanlarımızla bağlı, səhətimizlə bağlı problemimiz ola bilər, psixoloji sorunlar da eyni də belədir. Çünki bugün cəmiyyətimizdə artıq dövran yaşayış əvvəlki illərə nisbətən daha çətindir. İnsanların bir-birlə anlaşması, məhz sizin özünüzün olsun, bir sürü davalarla, məhkəmələrlə, yəni insanlarla rastlaşırsınız, hər kəsin fərqli bir psixologiyası var, hər kəs sizə fərqli bir, birisi mənfi təsir etdiyi zaman, birisi müsbət təsir etdiyi zaman, birisi mənfi təsir edir. Bunun da vermiş olduğu neqativlər bizim istər-istəməz bizi olduğumuz situasiyadan müəyyən qədər dəyişməmizə səbəb olur. O ki, qaldı bizim bugünkü mövzumuza, təbii ki, mən bir daha cənab prezidentimizə və bu yeni çıxan qanunlarla bağlı, insanlara asanlaşdırmalarla bağlı təbii ki, öz şəxsi minnətdarlığımı bildirirəm və onu demək istəyirəm ki, müalicə dövrü dediyimiz psixoloji dəstək alan insanlar, hansı ki, onlar cəza çəkmə məntəqəsinə getməzdən əvvəl onlara belə bir şans yaranır ki, onlar psixoloji dəstək alsınlar. Bu insanların özünə də ümumiyyətlə bütün xəstəliklərdə olduğu kimi psixoloji xəstəliklər də aradan qaldırılması üçün insanların stimul almaları çox önəmlidir. Bacaracaqlarına inanmaları çox önəmlidir. Və bir insan hələ bir istərsə bu cinayətkar olsun, istərsə yəni heç bir cinayətlə bağlı problem olmayan bir vətəndaş olsun, özünün müalicəyə getdiyi zaman dövləti tərəfindən dəstəkləndiyini, dövlətinin onun psixoloji problemini daha ön plana çəkdiyini hiss etdiyi zaman o insana fərqli bir stimul olur və onun bir mənalı şəkildə bir an öncə düzəlməsinə fayda verir, kömək edir. Hörmətli prokuror, bax, bugünkü cinayət məcəlisində əlavə və dəyişikliklərlə bağlı, pul məbləği ilə bağlı, orada 1%, 2% belə anlamı gəlmişdi dövlətin nəfinə ödənmə ilə bağlı. O barədə xahişlə biraz araş verədiniz. Bildiyimiz kimi, deməli, cinayət məcəlləsinin ümumi hissəsində cinayət məsuliyyətindən azad etmə əsasları nəzərdə tutulmuşdur. Bu həm istəyir bədənə xəsarətlə bağlı olsun, istəyir mülkiyyət əleyhinə olan cinayətlərlə və iqtisadi sahədə olan cinayətlərlə bağlı. Mülkiyyət əleyhinə olan cinayətlərlə bağlı dedikdə, yəni əvvəllər məsələn oğurluq, gizli talama ilə bağlı cinayət məsuliyyəti belə deyək 100 manatdan yuxarı olduqda yaranırdısa, indi yeni dəyişikliyə əsasən bu oğurluğun sadə formasında, yəni 177.1-ci maddəsinin tərkibi yaranması üçün vurulmuş ziyan, mülkiyyətçi və digər sahibi vurulmuş ziyan 500 manatdan yuxarı olmalıdır. Həmçinin bu dələduzluğa da şamil olunur və digər maddələrdə də bu əsasını tapıb. Qaldı ki, dövlət nəfinə deməli, ziyanın ödənilməsi ilə bağlı cinayət məsuliyyətindən azad etmənin əsasları budur ki, şəxs əgər bir nəfərə qarşı dələduzluq cinayəti törədibsə, bu deməli, sadə formadadırsa, yəni cinayət məcəlləsinin 178.1-ci maddəsini əhatə edirsə,
Bu zaman cinayet məcəlləsinin qanunvericinin tələbi odur ki, şəxs yalnız vurulmuş zərəri ödəsin. Yəni, məsələn, tutaq ki, birindən 1000 manat bələdüzlük yolu ilə alıbsa və həmin o 1000 manatı qaytarır, zərər çəkmiş şəxsindən barışır və ziyan tam ödənsə məsuliyyətdən azad oluna bilər. Digər hissələrdə, yəni burada söhbət gedir 500 manatdan 5000 manata dək birinci hissədir, 5000 manatdan 50000 manata dək biz ona xeyli miqdar deyirik, 50000-dən 500000-ə külli miqdar, 500000-dən yuxarı, bu da yeni, deməli, bəli, xüsusilə külli miqdar hesablanır. Əgər, deməli, xeyli miqdar həcmində törədilibsə, vurulmuş ziyanın bir misli. Yəni, bu nə deməkdir? Məsələn, şəxs bir nəfərdən 12000 manat, tutaq ki, məsəl üçün, dələduzluq yolu ilə alıbsa və həmin pulu qaytarmaq istəyir ki, cinayət məsuliyyətindən azad olunsun. O vətəndaşa 12000 manatı qaytardıqdan sonra dövlət büdcəsində o həcmdə də pul ödəməlidir. Yəni bir şərtlə əgər 12000 manat ziyan vurubsa, bu adam 24000 manat pul ödədikdən sonra qanunvericinin yəni belə verdiyi icazə ilə cinayət məsuliyyətindən azad oluna bilər. Digər halda əgər belə deyək, külli miqdarda, məsələn 50000-dən yuxarı ziyan vurubsa, tutaq ki, birinə 60000 manat dəyərində dələduzluq edib ziyan vurubsa, artıq bunda 2 mislini ödəməlidir. Yəni ki, 60000 vətəndaşı ödəyib, 60000-də 2 mislini 120000 eləyir. Bir sözlə 60000 xeyirdən bu 180000 ödəmənə cinayət məsuliyyətindən azad oluna bilər. Aynən, çox sağ olun. Yəni, Aynən xanım, bu gün əlavəniz vardı. Bəli, mən istəyərdim onu vurğulayım ki, bu gün cinayət məcəlləsində olunan dəyişiklər iqtisadi sahədə mülkiyyət əleyhinə olan cinayətlərin bir sırası üzrə vurulmuş ziyanın və zərər çəkmiş şəxslə barışma nəticəsində cinayət məsuliyyətindən azad olma halları nəzərdə tutmuşdu. Lakin bu zaman birinci növbədə əlbəttə ki, 178-ci maddə, yəni dələduzluq maddəsi, mənimsəmə və israf etmə maddəsi yada düşülür. Eyni zamanda nəzərə almaq lazımdır ki, həmin fəsirlərdə oğurluq kimi, soyğunçuluq kimi, quldurluq kimi maddələr də nəzərdə tutulmuşdur ki, həmin maddələrə görə, həmin maddələrə törədilən şəxslər tərəfindən ziyanın ödənilməsi belə və zərər çəkmiş şəxslə hər hansı barışığın əldə olunması belə cinayət məsuliyyətindən azad olunma üçün əsas deyil və bu kimi cinayətlərə münasibətdə dövlət nəfinə hər hansı ödənişin keçirilməsi və bu kimi hərəkətlərin olunması ümumiyyətlə nəzərdə tutulmamışdır. Yəni, bu nəzərə alınmalıdır. Çox sağ olun. Zeynət xanım, ümumiyyətlə bu xəstələrlə bağlı, müalicə ilə bağlı, ümumiyyətlə təcrübədə bir həkim kimi, yəni bu insanlar müalicə olunub, təzədən həyata qaytarılması üçün dövlət tərəfindən atılmış bir adımı biz dəstəklədik. Amma sadəcə olaraq bəzi insanlar var ki, xəstəlik dövlət tərəfindən şərait yaradır, amma müalicədən və müalicədən uzaqlaşır. Belə pasiyentlərin var mı sizdə ümumiyyətlə? Mən belə öz praktikamda belə bir pasiyentlərlə rastlaşmışam. Olub, bu pasiyent, belə bir pasiyent olub ki, insan adam öldürməyə görə cəza çəkmişdir və həmçinin də yəni ki, narkomaniya xəstəliyi var idi o insanda və daha sonra cəza çəkib qutarandan sonra o şəxsdə bəzi psixoloji, psixiatrik problemlərlə yanaşı nevroloji da xəstəliyi olmuşdur. Yəni belə bir mürəkkəb ağır xəstə idi. Yəni rastlaşırıq, vaxtaşır olaraq, nevroloq olaraq rastlaşırıq. Bu pasiyentlərin çoxusu düzdür, istəyir ki, elə digər onların psixoloji, psixiatrik problemlərini də həkim, nevroloq həll eləsin. Ancaq çox təəssüf olsun ki, yəni nevroloq bu problemlərin hamısını tək öz başına həll eləyə bilmir. Bizə komanda olaraq psixiatrlarla, nevroloqla, psixoloqlarla çalışmaq lazım olur və elə o şəxslər çox vaxtı psixoloqdan, psixiatrın yardımından qaçdığına görə onların müalicələri yarımçıq qalır və sonra da psixoloq qeyd elədiyi kimi onlarda davranış pozuntuları sözsüz. Yəni o kateqoriyadan ziyanı daha çox meyilli olur da, yəni müalicə zamanı müalicə tabi olmursa. Bəli, bu insanlar zəif iradəli olur çox vaxtı, təəssüf olsun ki, və çox rast gəlmiş ki, ailələri çox səy göstərirlər, onları istəyirlər müalicə eləmək, ancaq onları o dərəcədə lazımdır ki, dəstəkləmək ki, yəni tək bir həkimin orada işi ilə hər şey bitmiş sayılmır. Aydındır. Çox çəhdin olur, amma cəhdlər edirik yəni. İnşallah. Allah sizə kömək olsun. Bu bəzi vətəndaşlarımızın müalicə olub həyata qaytarılmasında belə də misilsiz və əvvəlsiz xidmətləriniz var. Biz bunu bilirik. Ona görə biz siz həmişə də
dəyərli masa olanda, bizim verişimiz olanda biz sizi ekspert kimi dəvət edib fikirlərinizi alırıq. Hörmət tamaşaçılar, bizim bu verişimizin yayılmasında informasiya dəstəyimizə görə interpress.az saytının rəhbərinə doğru müəllimə minnətdarlığımızı bildirdik. Ümumiyyətlə, cəzalarla bağlı zaman-zaman Azərbaycanda biz törədilmiş cinayətlərə görə tətbiq olan cəzaları biz alqışlayırıq. İnsan törətdiyi əmələ görə qanun qarşısında bərabərdir və cəza labüddür. Bəzi insanlar var ki, onlar cəza qorxuzmasa, onlar istənilən hərəkət edər və hətta üzərində silahla gəzər və insanları qorxuzlar və ictimai yerlərdə o bu və digər formada davranışlarını bilməyən vətəndaşlarımız var. Şükür olsun Allah hakim, bugün dövlət və qanun onların bu və digər formada çəkindirir və gələcəkdə belə cinayətlərin qarşısını alması zaman-zaman istəyir hüquq mühafizə orqanları olsun, istəyir prokuror orqanları olsun, hər zaman çevik hərəkət etmişdir. Cəzalarla bağlı, hörmətli tarixçimiz. Törədilmiş əmələ görə cəzanın müxtəlif dövrlərdə müxtəlif formalar olubdur. Mən bu nöqtə nəzərdən deyərdim ki, məsələn, ilkin bu cəzaların, yəni dövlətin yaranışı dövründə tətbiq edilən cəzalar daha humanist xarakter daşımağa başlayıb. Nəinki orta əsrlərdə, nəinki deyək ki, 19-cu əsr, 20-ci əsr və müasir dövrdə. Bunu o vaxtın məsələn cəza prinsipi əsasən belə bir prinsip əsasında talyon qanunları deyirdilər. Bu qanunlar əsnasında tətbiq olunurdu ki, yəni bu mahiyyəti bundan ibarət idi ki, həyata görə həyat idi. Deyək ki, sən həyatını alıbsa, sən də onun həyatını alırdın. İndi həyatını alıbsa, deyək ki, onun tərəfindən olan da kimsə. Deyək ki, ailəsinə... Yəni, köhnə dilənirsə, qana qan. Qana qan, bəli. Zərərə zərər, qana qan bu prinsiplər əsnasında həyata keçirilirdi. Hətta təhlükəli onun bir tərəfi ondaydı ki, əgər bunun qohum əqrəbasına da zərər dəyirdisə, bu da o şəkildə. Yəni, qarşı tərəf də, zərər çəkmiş tərəf də o şəkildə bu məsələləri həll etmiş olurdu. O cümlədən də zərər. Məsələn, deyək ki, biz Hammurapi'nin qanunlarında, Misirdə tətbiq edilən qanunlarda həmən talyon qanunlarının prinsiplərinin davamlı olaraq, hətta bax bu müasir dövrdə bəzi qanunvericilik prinsiplərində onun o dövrdə tətbiq olunan həmən qanunların bir rabitəsini, bağlılığını bu gündə müşahidə etməkdə yəni görürük, müşahidə edə bilirik. Və orta əsrlərə qədər, deyək ki, belə deyək də, intibah dövrünə qədərki dövrdə qismən, misal olaraq, cəza verilirdi, cəzanın icra usulları çox fərqli idi. Məsələn, amansızlıq baxımından ola bilsin ki, o dövrdə biraz fərqlər mümkün idi, amma ən çox, məsələn, Xristian dininin hökmranlığı dövründə Avropada tətbiq edilən cəza, inkvizasiya dövrünün tutaq ki, cəzaları çox amansız, çox dəhşətli cəzalar hesab edilirdi. Ancaq bu günlərim deyək ki, dünya demokratiyasının özünü belə təqdim edən dövlətlər var ki, nüfuzlu dövlətlər, məsələn, misal olaraq deyək ki, Amerika Birləşmiş Ştatları 391-ə qədər 1987-ci ildə 391 ölüm hökmü çıxartmışdır. Daha doğrusu çıxarılan ölüm hökmlərindən 391-i qeyri-qanuni ölüm hökmləri olmuşdur. Onun yaxşı cəhəti bu olmuşdur ki, cəmi 25 icra olunmuşdur həmin qanunlardan. Sonrakı dövrlərdəki araşdırmalar zamanı məlum olmuşdur ki, bu 391 qanun, yəni ölüm hökmü, çıxarılmış hökm əslində obyektiv araşdırmanın predmeti olmamışdır və onların bir əksəriyyəti bəraət almışdır və yaxud da yəni, ölüm hökmünə aid olmayan cəzalarla əvəzləşdirilmişdir. Amma o dövrlərdə, məsələn, inkvizasiya dövründə tutaq ki, İspaniyada 25 min hökm çıxarılırdı. 25 min hökm çıxarılmışdı. Onun 361-i tonqalda yandırma idi. Və yəni xüsusilə amansızla icra olunan cəzalar. O cümlədən Portuqaliyada məsələn tətbiq olunan bu cür qanunlar. Məsələn Almaniyanın mütərəqqiliyi ondaydı ki, Almaniyada da bu tipli cəzalar vardı. Bu tipli cəzalar vardı. Məsələn Sakson cüzcüsü qanunlarına görə tətbiq olunan cəzalardı, amma nə orada tətbiq olunurdu? Orada ailələr kateqoriyalara bölünürdü. Silki nümayəndəlik kateqoriyasına görə məsələn məhkəmə proseslərində və ölüm hökmlərinin icrası zamanı ailələr dəvət olunurdu. Ailələr dəvət olunurdu, cəmiyyətin iştirakından keçirilirdi bu proseslər və xalqın gözünün qarşısında icra olunurdu. Həm cəzanın verilmə prinsipləri, həm törədilmiş əməllərin kommentariyası, həm də onun icrası əhalinin gözü qarşısında olurdu və ona görə də bir maarifləndirici funksiyası da meydana çıxmışdı cəzalar. Ən azından bu insan əgər cəzası belə törətdiyi əməl sübuta yetirilərdirsə,
digər insanların çəkinci metod kimi istifadə olunurdu. Metod kimi istifadə olunurdu. Ümumiyyətlə, ailə daxili məsələlərdə insanın bəzi hallarda mühit şərait yaradır, insan cinayət törətsin. Psixologiyada belə yanaşma var mı, Aynur xanım? Əlbəttə ki, mühit çox önəmlidir. Atalardan qalan bir misal var, deyir, ətirçi ilə dost olan ətir qoxusu verər, tütüncü ilə dost olan tütün qoxusu. Yəni, insanın kiminlə dost olduğu çox önəmlidir, hansı mühitə düşdüyü çox önəmlidir. Əsasən də yeniyetməlik dövründə 10-cu 10-cu sinifdə oxuyan uşaqlara, valideynlərə hər zaman tövsiyə edir, çox diqqətli olsunlar. Onların övladlarının bu yaş dövründə onlarda olan bir fərqli özgüvənlə onlar öz yoldaşlarını, öz dostlarını özləri seçmək hüququnu özlərində görürlər. Təbii ki, onlara seçimi verməliyik, amma onlara seçimi versək də biz onları hər zaman arxa planda izləməliyik. Yəni, bilirsiniz necə, mühitin önəmi o qədər önəmlidir ki, mühit. Uşaqların bugünkü gündə artıq nəinki o mühitə, həyətdə, gəzdikləri yerdə, parkda, məktəbdə düşmələri, hətta sosial şəbəkədə belə düşdükləri mühit, yazışmaları və ya onlar istifadə edir sosial şəbəkələr belə artıq mühit sayılır. Bu nə deməkdir? Bu o deməkdir ki, bir uşaq artıq qapıdan çıxmadan, evdən, eşiyindən çölə çıxmadan da evdə oturduğu yerdə pis mühitlərə düşə bilər. Təbii ki, bu mühitlər ailələrin dağılmağına... Verişlərin birində də bu ifadəni işlətmişdim. Qadağan olan meyvə həmişə şirin olur. Biz insanlar nəyə qadağan etsək? Qadağan etməməliyik, təbii ki, anlatmalıyıq. Biz dinlə tamaşaçılarımız var. İnşallah biz irəliyən dəqiqə də fikrim varsa aparacaq. Bəzi valideynlər var ki, öz övladlarının əxlaqı, tərbiyəsi ilə mücadilə edir. Əfsus ki, nəticə görmür. Bilirsiniz, Əkbər mənim, bir şey də var, ot öz kökü üzərində bitir. Yəni, bəzən valideynlər səy göstərirlər, amma o uşaqda elə bir problemlər irəlidə çıxır ki, valideyn bir yerdə özündə günah görmür, amma əslində bəlkə də o uşağın uşaqlığı ilə bağlı hər hansı bir travmaları var və yaxud da ki, çarəni başqa yerdə axtarırlar və yaxud da ki, evdə özlərinin həll eləyəcəyi problemləri psixologlarda, həkimlərdə axtarırlar. Yəni, bunlar hamısı önəmli nüanslardır. Hər bir halda uşağın böyüdüyü mühitdən, əgər ailədə həqiqətən də obyektiv bir gözlə baxıldığı zaman problem yoxsa, o zaman o uşağa kənardan bir təsir olduğu açıq-aşkardır. Bunu aşkar araşdırmaq lazımdır, mütləq şəkildə. Aydındır, çox sağ olun, düşüncələrinizə görə. Sənə prokuror, ümumiyyətlə bu narkotikin 234.1-ci maddə ilə bağlı məcburi məhkəmə qaydasında müalicə və sonra cəzadan azad olunma. Bu barədə xahiş edir, məlumat verədiniz. Olar mən bir dənə oğurluqla bağlı bir anlayış verim. Deməli, bayaq dediyim kimi, oğurluğun 100 manatdan yuxarı sadə forması 500 manatdan yuxarı, yəni 177.1-ci maddədə 500 manatdan yuxarı vurulduqda, deməli, əmlaka ziyan vurulduqda, mülkiyyətçiyə ziyan vurulduqda cinayət məsuliyyəti yaranacaq. Ola bilər ki, vətəndaşlar, həm bu məsələ ilə bağlı narahat ola bilərlər ki, məsələn, eləsin ola bilər 450 manat dəyərində əmlakı oğurlana bilər və orada vətəndaş narahat ola bilər ki, niyə bundan bağlı cinayət işi qaldırılmır. Yəni, onu da bilsinlər ki, bu 500 manata qədərdirsə, burada inzibati xətan əlamətləri olacaq, vardır və bununla bağlı təhqiqat orqanı qərar qəbul etdikdən sonra həmin qərarın sürəti göndəriləcək müvafiq deməli, sahə müvəkkillərinə və artıq bununla bağlı polis haqqında qanuna da əlavə dəyişikliklər olunur və polisə yeni səlahiyyətlər verir ki, inzibati xəta üzrə də artıq axtarış apara bilsinlər. Yəni, o, onlara vurulmuş ziyan kənarda qalmayacaq. İnzibati araşdırma formasında, yəni inzibati araşdırmanın da müddəti bugün 3 ay tutaq nəzərdə tutulubsa, o müddətin də bir ilədək uzadılması nəzərdə tutulur ki, yəni vətəndaşların hüquqları pozulmuş halda qalmasın. Hər bir halda dövlət onların bərpasına, belə deyək, çalışır. Qaldı ki, narkotiklə bağlı bildiyimiz kimi yeni dəyişikliklərdən də əlavələrdən biri 234.1-ci maddəsində nəzərdə... Cinasız hörmətli prokuror, bu sahəni eşidən və bilən və bizim qanun və icra verişinə baxan yoldaşlar ən çox iki maddən mənə daha çox sual veriblər. Yəni. 178-ci maddənin tələbi, onun dispozisiyası və sanksiya ilə bağlı mənə xahiş edirlər ki, bunu daha çox üstünə gedin. Ən çox da gedənlərdən biri də əfsus olsun ki, bu günlərdə danılmaz faktı 234.1-ci maddədir. Buyurun. 234.1-ci maddəsində, yəni bu əməli törətmiş şəxs başqa, yəni qanunvericinin tələbi odur ki, bu növdən, yəni 234.1-ci maddəsində nəzərdə tutmuş cinayət əməli törətmiş şəxsin əməlində digər cinayət tərkibi... Digər, yəni cinayət məcəlləsində nəzərdə tutmuş denir... Bəli, digər əməl yoxdursa və o narkomaniya xəstəliyinə düçar olmuşsa, yəni bunun üçün də müvafiq sorula verilib, rəy alınacaq ki, bu yəqin həqiqətən narkomaniya xəstəliyinə tutulmuşdur. Bununla bağlı, deməli, cəza təyin olunmadan, məhkəmə tərəfindən tibbi xarakterli məcburi tədbirlər tətbiq olunacaq.
Bu da xüsusi stasiyonlar müəssisələrdə həyata keçiriləcəkdir. Şəxs əgər narkomaniyada tam sağalarsa, cinayət məsuliyyətindən azad olunacaq və bu da məhkəmə tərəfindən həyata keçiriləcəkdir. Yox, əgər şəxs tibbi tədbir, demək, məcburi xarakterli tibbi tədbirlərindən yayınarsa, qəsdən yayınarsa, sözsüz ki, həmin müəssisənin rəhbəri tərəfindən təqdimat əsasında məhkəməyə göndəriləcək və həmin şəxs cinayət məsuliyyətinə cəlb olunacaqdır. Aydın, çox sağ olun. Aydın xanım, buyurun. Oğurluqla bağlı bir məqamı əlavə edim. Belə ki, hazır ki, qanunvericiliyə dəyişikliklər olunsa belə, oğurluğun bir sıra hallarında, məsələn, tövsif edici əlamətlər olduqda, məsələn, oğurluq bağlı saxlanış yerlərindən və yaxud da, məsələn, cibgirlik üsulu ilə, yolu ilə törədildikdə bu zaman elə 100 manat dəyərində və 100 manatdan daha çox ziyanın vurulması artıq bu tövsif edici əlamətlə oğurluğa dair cinayətin başlanması üçün. İstifadə edən vətəndaşlarımız ən çox məruz qalır cibgiriyə. Burada bəzilən telefondan dəyəri 70 manat, 100 manat civarında olur. Yəni sizin sözünüzə həqiqət var ki, yəni oğurluqla xırdı talama dəyəkdə, yəni belə deyək ki, o qiymət sanksiyası və belə deyək, dispozisiya təsiratı üçün elementlərdir. Və eyni zamanda da nəzərə alınmalıdır ki, bəzi hallarda 100 manatdan az belə olsa, bunun öz məsuliyyəti var, inzibati xəta, xırda talama adlı inzibati xəta kimi nəzərə alınır və buna dair müvafiq, deməli, icraat başlanılaraq araşdırma aparılır. Bir o məqamı da qeyd eləmək istəyirəm ki, siz Əkbər müəllim çox gözəl vurğuladınız ki, əsas sorğu verilir, əsas sual verilir. 234.1-ci, yəni narkomaniya duçar olmuş şəxslərin şəxsi istehlak miqdarından artıq miqdarda narkotik vasitələr daşıması, saxlaması və s. və eyni zamanda dələduzluq maddəsi. Lakin bu gündə bu belə deyək, heç də yaxşı bir hal deyil, lakin bu obyektiv reallıqdır. Avtoqəza deyilən, yəni yol nəqliyyat hadisəsi nəticəsində baş verən, ehtiyatsızlıqdan baş verən hadisələr zamanı zərər çəkmiş şəxslər olur və bugünə qədər, yəni köhnə qanunvericilikdə zərər çəkmiş şəxsə az ağır və yaxud da ağır ziyan vurmuş olsaydı, bu zaman zərər çəkmiş şəxslə barışmaq. İki hal var, vurulan ziyan var. Bir var səhhətinə vurulan səhətinə, ziyan. Cinayət yəni, qanunvericiliyi, bəli, mən sizinlə tamamilə razıyam. Hal-hazırda cinayət qanunvericiliyi baxımından səhhətinə vurulmuş ziyan orada deməli mühüm rol oynayır. Öncəki qanunvericilik əgər az ağır və yaxud da ağır ziyan vurulmuşdursa, bu zaman barışmanın mövcudluğu yox idi və cinayət məsuliyyətini azad etmək üçün əsaslar yox idi. Bugünkü dəyişikliklər əsasən... Mən xahiş edəm, burada diqqət edək. Yəni, cinayət məcəlləsinin avtoqəzalarla bağlı, deyək ki, insan səhhətdən vurulmuş cəza, sanksiyası belə deyək ki, yanaşmada sərtləşdirilirdi əvvəlki məcəllədə. Amma mülkiyyətlə bağlı məsələlərdə o biraz açıq qalırdı. Yəni, dövlət məhkəmə sistemində o istəyən üçün çox getmirdilər. Əmrakən vurulan ziyanı ümumi icraatına verilə bilərdi. Amma səhhətinə vurulan məsələlərdə daha çox ölümlə, nəticələn, avtoqəzalar, xüsusilə belə deyək ki, müəyyən orqanların itirilməsi ilə baş vermiş hadisələrdə, yəni prokurorluq orqanları həmçə axıra qədər gedər, protest verərdi, belə məsələ daha çox ciddi olurdu. Amma indiki məcəllərdə barışıq sazişi, və şikayət yoxdursa, bir halda xaricdən özünüzü diqqət edəyiniz. Mən sizdən tamamilə razıyam. Bir xüsusi məqamı vurğulamaq istəyirəm ki, əgər mən bədbət hadisə nəticəsində həmin o yol nəqliyyat hadisəsi ölümlə nəticələnmişdirsə, bu zaman yeni qanunverici belə barışma institutunu nəzərdə tutmur. Yalnız səhhətinə az ağır və ya ağır ziyanın vurulduğu hallarda əgər ziyanı ödəyirsə, barışırsa, bu zaman məsuliyyətdən azad olma kimi yəni əsaslar ola bilər. Zeynç xanım, buyurun. Biz hesab edirik ki, bu xəstə ilə bağlı həkim yanaşması, dövlətin yaratdığı şərait və sizin bir ziyalı kimi, ümumiyyətlə, gələcəkdə bu vətəndaşlarımız var ki, belə deyək ki, el arasında sadə dedik, quruqu pisdir. Oturduğu uşaqlar pisdir. Həm anasız, həm ziyalısız, həm də həkimsiniz. Bax, o üç yanaşmadan gələcək övladlarımıza, vətəndaşlarımıza, tövsiyyəniz nədən ibarət idi? Yəni, gələcəkdə belə halların, belə narkotik aləti çevrilməsinlər. Əlbəttə ki, mən bir
cəmiyyətin bir üzvü kimi, bir həm də siz düz qeyd elədiniz ki, həm ana kimi, həm də ki bir həkim kimi buna yanaşmaq istəyirəm ki, birinci övladların təməli yaxşı qoyulmalıdır və övladları valideyn bilməlidir ki, nə üçün yetişdirir. Yəni bilməlidir ki, biz hansı cəmiyyətdə böyüyürük ki, hansı ki dünyaya bu dəqiqə inteqrasiya gedir və hər tərəfdən informasiya ala bilir uşaq. Həm televiziyadan, həm internetdən, həm də ki küçədən, hər yerdən. Yəni ki biz istəsək də uşağımızın informasiya qəbul eləməyini məhdudlaşdıra bilmərik. Əksinə olaraq o informasiyanı uşağımıza elə başa salmalıyıq ki, o uşaq onu düzgün başa düşsün, düzgün təhlil eləsin. Çünki təhlil informasiya birdir, amma təhlillər müxtəlif cür olur və bu tərəfindən də düzgün yanaşmaq olmalıdır. Yox, əgər indi bunlar olmağına baxmayaraq uşaqlar yəni böyüyür və cəmiyyətdə hər hansısa bir nöqsanlar olduqdan sonra o insanda narkomaniya düçar olunursa, əlbəttə ki, müasir üsullar çoxdur. Səhiyyədə də müasir üsullar, yanaşmalar çoxdur. Mümkün qədər lazımdır ki, narkomaniya düçar olmuş bir şəxsi, bir insan kimi ona yanaşmaq lazımdır. Və o narkomaniya gətirib çıxardan siz düz qeyd edirsiniz ki, səbəbi birinci aşkar eləmək lazımdır. Mən yəni vaxtımızdan istifadə edib bir misal çəkmək istəyirəm ki, belə bir alimlər araşdırmalar aparmışdır. Əlbəttə ki, səhiyyədə araşdırmaların çoxu insan üstündə aparıla bilməz. Onlar çox vaxtı hansısa bir heyvanların üstündə aparırlar və sıçanların üstündə də aparılmışdır. Belə bir eksperiment olmuşdur ki, narkotik maddəni sıçanların iki qrup sıçanlara vermişdilər. Bir qrupu bir tək yaşayırdı o sıçanların, tək onları saxlayırdılar. Bir qrupunu isə bir yerdə saxlayırdılar və belə bir maraqlı fakt aşkar olmuşdur ki, hansı sıçanlara ki tək yaşayanlar və orada iki su mənbəyi var idi. Bir su mənbəyində narkotik maddə ilə qarışdırılmışdı. O birisi su mənbəyi amma təmiz idi. Hansı hər iki sinə də yəni sərbəst idilər. Hər ikisi də hər iki istədiyi qədər istifadə edə bilərdilər. Və belə bir maraqlı fakt olmuşdur ki, hansı nəticə belə olmuşdur. Və onlar hər ikisi bir müddət ikisi də istifadə elədilər. Dadına belə deyə baxdılar. Ancaq ki, hansılar ki tək idilər, ondan yenə də bir yerdə olanda da artıq onlar narkomaniya düçar oldular. Hansılar ki tək idilər. Onlarda asıllıq yarandı narkomaniyadan və sonra da onlar ancaq tələb eləyirdi orqanizm onlarda narkotiki. Amma hansı sıçanlar ki bir yerdə idilər, onlar bir qədər istifadə etdikdən sonra artıq keçirdilər adi suya. Yəni sübut olundu ki, hətta sıçanların üstündə sübut olundu ki, mühit çox böyük rol oynayır narkomaniyanın xəstəlik halına keçməyində. Aydındır. Bəli, yəni insan cəmiyyəti gərək bu insanlara qarşı çox diqqətli olsun və laqeydlik yəni insanları gətirib çıxardır narkomaniya. Hadi, buyurun, xanım. Mən elə xanımın qeyd etdiyi məqama uyğun onu demək istəyərdim ki, bugünkü elə cinayət məcəlləsində dəyişirlər də onu nəzərdə tutur ki, əgər şəxs cinayət məcəlləsinin 234.1-ci maddəsi ilə yəni narkotik vasitələr şəxsi istehlak miqdarından artıq saxlanma, daşıma və s. buna görə əgər deməli müvafiq məcburi müalicəni keçməklə cəzadan azad olunubsa, bu zaman məsuliyyətdən azad olunubsa, bu zaman müalicə zamanı 6 aydan az olmayan müddətdə təkrar yoxlanışlar keçməlidir. Birinci yoxlanış 6 aydan az olmayan müddətdə başlanmalıdır. Daha sonra isə 6 aydan bir yoxlanılır. Bu da o deməkdir ki, bugünkü qanunvericilik həmin şəxsin sağalıb sağalmamasının yoxlanmasını məqsəd qoyur və sağaldığı təqdirdə artıq o şəxsin artıq dəfə hər hansı hüquqlarının ayrılmaz olan hər hansı hüququnun məhdudlaşdırılmasını istisna edir, yəni aradan qaldırır. Mən bugünkü dəyişikliklərlə bağlı yeni bir ünüs ortaya çıxıb, elektron nəzarət. Cənab prokuror, ümumiyyətlə bu yeni bir ünüsdür. Siz inanırsınız da, bu bəzi xanımlar var ki, şəxsən mənə telefon açaraq deyir ki, elə bu elektron nəzarət daha yaxşıdır, biz bilək ki, kişilərimiz hardadır, evə gez gələndə bizə məlumat verir. Deyirəm, o demək deyil.
o tamamilə fərqli cinayət törətmiş və cinayəti nəzarət edən, yəni azadlığı məhdudlaşdırması ilə bağlı o cəza çəkən məhkumlara şamil ediləcək. Ona nəzarət edəcək xanımlar yox, dövlət nəzarət edəcək. Xahişim, bu barədə biraz məlumat verərdiniz. Bayaq qeyd elədik, demək azadlığın məhdudlaşdırılması Cinayət Məcəlləsinə əlavə edildi cəza növü kimi. Azadlığın məhdudlaşdırılması nə deməkdir? Bu cinayət törətmiş şəxsin cəmiyyətdən tam təcrid olunmadan yaşayış sahəsi üzrə nəzarətdə saxlanmasından ibarətdir. Azadlığın məhdudlaşdırılması cəzası təyin olunmuş şəxs demək, müəyyən məhdudiyyətlərə məruz qalır. Lakin bununla, buna baxmayaraq bir növ normal həyatını davam elətdirə bilir. Məsələn, işləyə bilir, təhsil ala bilir. Yəni, orada da adından da görünür kimi cəmiyyətdən tam təcrid olunmadan. Bu nə ilə bağlıdır? Çünki şəxs azadlıqdan məhrum etmə cəzasına məhkum olunduqda bir növ o azadlığa çıxandan sonra onun cəmiyyətə uyğunlaşması çətinliklər yaradır. Məhz qanunvericiliyin mövqeyi də ondan ibarət ki, şəxs cəmiyyətdə qalsın, lakin həmin o cəzanı da cəmiyyətdə yaşaya-yaşaya müəyyən məhdudiyyətlər çərçivəsində çəkə bilsin. Məhkəmə deməli həmin şəxsin üzərinə müəyyən məhdudiyyətlər qoya bilər. Məsələn, o elektron daşıyıcını dediyiz, onun saz vəziyyətdə saxlanması, daimə işlək vəziyyətdə olması, ona qulluq edilməsi, bu nə ilə əlaqədardır? Çünki o işlək vəziyyətdə olmalıdır ki, cəzanın o belə deyək, həyata keçməsini nəzarət edən orqanlar izləyə bilsinlər. Sonra müəyyən əraziləri tərk etməmək, müəyyən hüdudlar daxilində hərəkət etmək. Hətta yaşayış yerini tərk etdiyi təqdirdə. Bəli, əgər yaşayış yerini tərk edirsə, yalnız məhkəmənin qərarı ilə yaşayış yerini tərk edə bilər. İş və ya təhsil yerini nəzarət edən orqana xəbər göndərməklə dəyişə bilər. Bildiyimiz kimi, azadlıqdan məhrum etmə 6 aydan 5 ilədək təyin olunur. Bu, deməli, əcnəbilərə, vətəndaşlıq olmayan şəxslərə, sonra hərbi qulluqçulara və respublika ərazisində daimi yaşayış yeri olmayan şəxslərə şamil olunmur. Yetkinin yaşına çatmayanlara isə 2 aydan 2 ilədək təyin olunur. Əgər şəxs azadlıqdan məhrum etmə cəzasının şərtlərini pozarsa, bununla bağlı deməli, onun həmin cəza digər azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənir və bu zaman 2 gün azadlıqdan məhrum etmə cəzası, 1 gün azadlıqdan məhrum etmə hesablanır. Tamaşaçılarımız üçün biraz aydın olsun ki, yəni cəzanın çəkilməmiş hissəsində yəni hesablanır 2 günü, 1 günü. Yəni çəkilmiş cəzalar, yəni o ümumi cəzadan çıxarılır. Bəli. Buyurun Aynur xanım, bizim gözəl psixoloqumuz. Təşəkkür edirəm. Ümumiyyətlə, bayaq Sevinç xanım çox gözəl qeyd etdi ki, onların əsasən işi dərman preparatları ilə, yəni müalicə dövrüdür. Amma bu dövrdə təbii ki, müalicə etiraz edən və yaxud müalicə olunurmuş kimi görünüb əslində müalicə olunmayan təəssüf ki, vətəndaşlarımız da var. Və onları dəyərli nevropatoloqlarımız, psixiatrlarımız biz psixoloqlara yönləndirirlər. Çünki əslində birinci növbədə insan sağalmaq və ya yaxud da bu olduğu vəziyyətdən çıxmaq üçün ilk növbədə o insan bunu istəməlidir. Yəni, ürəkdən bunu arzu etməlidir və bu istiqamətdə səy göstərməlidir. Bununla bağlı olaraq da təbii ki, psixologlara müraciətimi onların biraz söhbət, biraz məsləhət bu kimi proseslərdən sonra xəstə həqiqətən də sağalmaq istədiyinə qənaət gətirir və inanın ki, qənaət gətirdiyi zaman onun digər müalicəsi də çox səmərəli və fayda vermiş bir şəkildə tamamlanır. Çünki insanın bir işin nəticə alacağına inanması çox önəmlidir. Yəni, insan ümumiyyətlə inanmasa heç bir yola çıxıb yola ilk addım atıb başlaya bilməz. Buna görə də bütün mən də tamaşaçılarımıza və əsasən də bu kimi problemi olan oğlanların analarına, yoldaşlarına və yaxud heç cinayətlə problemi olmayıb, sadəcə elə narkotik bağımlılığı olan insanların yaxınlarına deyirəm ki, onları üzərlərinə gedib də onları daha da bu yola öz əlləri ilə sövq etməkdənsə, onların psixoloji dəstək almalarına yardım etmədilər. İlk öncə özləri onların psixoloq olmadılar evdə, öhdəsinə gələ bilmədikləri təqdirdə də lazımi yerlərə yönləndirməlidirlər. Çox sağ olun. Bizim gözəl psixoloqumuz bu narkotik ağrılarının və gələcəkdə buna meyilli olan insanlarla bağlı münasibəti sintez elədi. Mən alqışlayıram belə ziyalılarımızı. Sevinç xanım çox gözəl qeyd elədi ki, bəzi insanlar var ki, həqiqətən də onların müalicəsinə çox ciddi ehtiyac var. Digər hüquqşünaslarımız, prokurorumuz da qeyd elədi ki, bugün 1 dekabr 2017-ci ilə qüvvədə olan Cinayət Məcəlləsinin əlavə və dəyişikliklər cəza siyasətini, belə deyək ki,
humanistlik baxımından təkmilləşməsində xidmət edir. Ümumiyyətlə, tarixi baxımından bəzi cəzalar var ki, həqiqətən labüddür və verilməlidir. Bugün yaxınlarda mən internet saytında rast gəldim. 2017-ci ilə qədər cəzaların icrası ilə bağlı, Fransada ölüm hökmü icra edilən aparatlarla bağlı biz belə bir yazı getmişdi. Buyurun, gözəl tarixçimiz, ekspertimiz. Əfəndim, törədilən cinayət əməli və ona verilən cəza, o cümlədən cəzanın icra usulları bütün tarixi dövrlərdə hakim elitanın, hakim təbəqənin, aristokratik təbəqənin maraqlarına və xarakterlərinə uyğun şəkildə tənzimlənib. Elə hökmlər olub ki, təbiətən ziyalı düşüncəli olub, təbiəti, deyək ki, biraz humanitar xasiyyətli olub və ətrafı da bu tipli adamlardan müəyyən olunduğundan, deyək ki, cəza biraz humanistləşdirilib. Amma totalitar, misal olaraq deyirəm, Sovet cəmiyyətində tək Rus millətindən olub, güllələnməyə məruz qalan adamların sayı 840 mindən yuxarı idi. Və o cümlədən Almaniyanın tətbiq etdiyi, yəni faşist rejimi idi, Almaniyanın tətbiq etdiyi Nürnberg mühakiməsində də, məsələn, Fransadan olan vəkilin çıxışı var. O, dəhşət saçan faktları açıqlayırdı ki, heç bir günah işlətmədən, heç bir əməl törətmədən, sadəcə milli mənsubiyyətinə görə 100 minlərlə insanlar bu və ya ən ağır işgəncə formasında deyək ki, məhv edilirdi. Bu da həmən rejimin, hakim elitanın cəza haqqında və cəzanın icrası haqqında, icra növləri haqqında, onun formaları haqqında olan düşüncələri ilə bağlıydı. Təbii ki, məsələn, Türkiyənin dövlətində 1923-84-cü ilə qədər 764-dən yuxarı adam edam edilib. Bunların içərisində dövlət rəhbərləri də var, hökumət başçıları da var. 2006-cı ildən Türkiyə ölüm hökmünü götürüb. Amma İranda adicə pornografik internetdə bir şəkilə görə ölüm hökmü var. Yəni, bunu yaymaq, bunu məqsədli şəkildə həyata keçirməyə görə tətbiq olunan ölüm hökmü var. Və yaxud da narkotik istifadəsinə görə ölüm hökmü var. Ölüm hökmünə tətbiq edilir. Yəni, demək istədiyim budur ki, bir, həm də bu tipli cəzaların ki, biz formalar haqqında danışırıq, cəzaların tətbiq usulları haqqında danışırıq, cəzaların icrasının müxtəlif formalar haqqında danışanda, bu daha çox hakim elitanın, hakim rejimlərin xassəsinə uyğun şəkildə tənzimlənibdir. Məsələn, ən dünyanın ağır ölüm hökmlərini icra edən dövlətlər sırasında Çin birinci yeri tutur. Çində bir il ərzində 1011 nəfər edam edilib. Fransa, haradasa, məsələn, bəyəqlərim adını çəkdiniz, 9-cu əsrdən bu yana xüsusi edam maşını tətbiq edilib, edam maşını vasitəsilə edamlar olunur. Amerika Birləşmiş Ştatlarında edamın 5 forması tətbiq olunur, misal olaraq. Yuva ştatında onlara, məsələn, təkcə bir ştatdadır, Yuva ştatında deyilir ki, məhkumlar özləri seçə bilər. Bunlara demokratik prinsipi odur ki, istənilən ölüm hökmünü özünüz seçin. Hansını istəyirsiniz? İynə vurulmaqla mı, nə bilim, elektrik şəbəkəsinə qoşulmaqla mı edam etmək və s. Bu tipli cəzaların, yəni cəzaların icra növləri də mümkündür. Amma ümumiyyətlə, ilk dəfə olaraq ölüm hökmünün götürülür. Siz də Amerika Birləşmiş Ştatlarının o cəzaların 5 növü deyək də, ən ağır cəza ölüm hökmünün nəticədə ölümlə nəticələnir. Hətta bütün hallarda ölümdür. Yəni, hətta orada subut eləməsi, dolayısıyla biz demokratik, ölmə gedən yolla da bağlı. Hə, ölmə gedən yolda biz fikir azaltlığına hörmət edirik və deyirik ki, buyur, seç ölümünü. Aydın, çox sağ olun, hörmətli bizim tanınmış tarixçimiz Qəndər müəllim. Qəndər müəllim tarixi baxımından çox məsələləri bizə izah elədi. Həqiqətən bəzi dövlətlərə səyahət elədik. Onların cəza ilə bağlı yanaşmaların, belə deyək ki, cəzaların icrası ilə bağlı, bugün tətbiqi ilə bağlı biz izah edirik. Buyurun, Arıxan. Elə cəzalar, cəzalara aid onu da qeyd eləmək istəyərdim ki, bugünkü cinayət məcəlləsində olan dəyişiklər ümumi, belə deyək, istiqaməti, ümumi yönümü dekriminallaşdırmaya yönəlsə belə, lakin eyni zamanda nəzərə almaq lazımdır ki, bir sıra cinayətlərin xüsusi küllü miqdarda, yəni bu yeni bir belə deyək, institut deyək, müəyyən hüquq münasibətlərini tənzimləyən institut,
xüsusi külli miqdarda bir sıra cinayətlərin törədilməsinə görə cəza 10 ildən 14 ilə qədər, 10 ildən 17 ilə qədər, 10 ildən 18 ilə qədər. Yəni demək olar ki, belə deyək, bu yeni institut olduğuna görə və əvvəllər bunun belə kimi institut olmadığına görə sərtləşdirilmişdir. Eyni zamanda buna baxmayaraq, məsələn, vergi sahəsində, vergi qanunvericiliyin və gömrük qanunvericiliyi sahəsində törədilən cinayətlərə görə, bugünkü yeni qanunvericiliyə görə, əgər bütün ziyan ödənilirsə, əgər dövlət nəfinə də deməli ödənişlər olunursa, vergi qanunvericiliyinin əleyhinə olan və gömrük qanunvericiliyinin əleyhinə olan cinayəti törətmiş şəxs məsuliyyətdən azad oluna bilər. Yəni, aydındır. Bu yenilikdir. Aydın, mülkiyyətlə bağlı, törədilmiş cinayətlərlə bağlı cənab prokuror qanunverici dəyişir edildi. Yəni, vurulan ziyanlardan qaldırıldıqdan sonra məsuliyyətin azad edilmə prinsipi qoyuldu ortaya. Xahişim, bu arada məlumat verədiniz. Azaddan, deməli, mülkiyyətlə bağlı, bayaq dedik, həm dələduzluq olsun, həm də mənimsəməklə bağlı, 179-dan. Bəli, 179-cu maddədə də orada, deməli, vurulan ziyanla bağlı, 179.1-ci maddəsində orada göstərildi, deməli, o, bayaq dediyimiz kimi, sadə formasında o barışıq və ziyan ödənildikdə, ikincisində, deməli, bir mislində və xeyli miqdar, külli miqdar olduqdursa, iki misli ödəndikdən sonra dövlət büdcəsinə, ondan sonra şəxs cinayət məsuliyyətindən azad oluna bilər. Həm də qanunvericinin tələbi odur ki, bu demək deyil ki, şəxs hər dəfə bu əmələ törədəcək və ziyanı ödəyəcək, məsuliyyətdən azad olunur. Yəni 72-ci maddənin qeydində göstərilir ki, şəxs bu yolla yalnız bir dəfə məsuliyyətdən azad yəni, oluna bilər. Yəni dövlət tərəfi bir dəfə şans verir. Bəli. Yəni onu da dəyərləndirilməli. Növbəti dəfə olursa, artıq o məsuliyyətdən o qaydada azad oluna bilməz. Hətta cinayətlər resizi yarada bilər belə hallarda. Azad oluna bilməz. Ümumiyyətlə, mən bir şey dəqiq etmək istəyirəm ki, cənab prokuror, bu elektron nəzarət bu günlər, bu institut varmı hələ yoxsa? Deməli, bildiyimiz kimi qanunvericilik qəbul olunur. Daha doğrusu, ondan sonra onun işlənməsi, işləmə mexanizmi həyata keçirilir. Bunun üçün müəyyən aktlar qəbul olunur. Elektron nəzarətin deməli hansı qaydada işlədiləcək, nəzarət olması ilə bağlı. Başa Ədliyyə Nazirliyi bəhs edir. Probasiya xidməti yaradılıb, baş idarə səlahiyyətindədir. Onlar nəzarət həyata keçirəcəklər və həmin azadlıq məhdudlaşdırılması ilə bağlı elektron nəzarət cəzalar icrası məcəlləsinə müəyyən dəyişikliklər əlavə olunandan sonra həmin qərar da deməli həmin cəzanın da tətbiqi həyata keçiriləcək və həmin andan qüvvəyə minmiş hesab olunacaq. Bu da müəyyən vaxt çəkəcək. Ondan sonra elektron nəzarət sistemi işləndikdən sonra həmin cəzanın tətbiqi mümkün olacaqdır. Bu elektron nəzarət Azərbaycan Respublikası ərazisində olacaq. Bəli. Yəni həmin məhkum o azadlıq məhdudlaşdırma ilə bağlı məhkum olmuş şəxs ölkəni tərk etmədən Azərbaycan Respublikasının ərazisində xüsusilə də məhkəmə qərarı ilə müəyyən ərazidə o həmin cəza çəkəcək. Arxım, əlavanız vardır? Mən elə o nəzarət qurğularına dair onu bildirmək istəyirəm ki, bugünkü dəyişikliklərin keçid müddəalarında da qeyd olunub ki, azadlığın məhdudlaşdırılması növündə cəza yalnız və yalnız 1 dekabrdan yox, cəzaların icrası məcəlləsində həmin cəzanın icrası üçün müəyyən konkret mexanizm nəzərdə tutulandan sonra, işlənəndən sonra artıq həmin cəza tətbiq oluna bilər. Elə eyni ilə də narkomaniyaya qarşı mübarizə sahəsində 234.1-ci maddəyə əsasən hər hansı şəxs əgər cinayət məsuliyyətindən azad olunursa, bu tətbiq olunur. Yalnız həmin müəssisə, müalicə ilə məşğul olan müəssisənin yaranması və işə başlanmasından sonrakı dövrdə. Yəni bu günlər 234.1-ci maddə ilə bağlı məcbur tibbi müayinədən keçmək və müalicə ilə bağlı o da həmin o idarənin tərkib hissəsi olacaq. Nə başa düşündün cənab prokuror? Ayrı bir yaradılacaq. Xüsusi müəssisələr yaradılmalıdır. Həmin şəxslərin stasionar qaydada tibbi xarakterli məcbur tədbirlər keçməsi üçün. Onun hansı qurumun daxilində? Yəqin ki, Səhiyyə Nazirliyi olar ya yəni tibb müəssisəsi kimi fəaliyyət göstərəcək o. Aydındır. Aynı xanım, siz deməsiniz, buyurun. Bəli, mən elə xanımın da qeyd etdiyi kimi bu elektron məktəblə bağlı həqiqətən bu çox gözəl düşünülmüş bir ideya deyə bu heyvanat aləmində bu elektron nəzarətə rast gəlmişik. Bəli. Yəni bunun baxmışda, bir... bu sahədə yeniliklərin alimlərimiz də olub. Bəli. Buyurun.
bu yaxınlarda mənim çox yaxın bir qohumumun evindən çox küllü miqdarda oğurluq oldu və bəlli oldu ki, daha əvvəl də dələduzluq eləmiş şəxslər idi. Amma onlar evdən çox böyük bir məbləğdə pulu götürdükdən sonra həmən sərhəddən xarici bir qardaş ölkəyə keçmişdilər və əslində bugün biz düşündüyümüz zaman onları kamerada görüb, evdə həyatda olan kameralar varsa onları görüb aşkarlamışdılar hətta kim olduqlarını, amma əgər o gün o elektron cihazlar əgər o şəxslərin qolunda bəlkə olsaydı, o cinayətkarlar tez də yaxalana bilərdilər. Yox, ilk öncədən vətəndaşın qoluna qoymaq qanunçı qadağandır, amma məhkum olmuş şəxslər yox, məhkum olunan şəxslərdir. Bunlar zaten dələduzluqda daha əvvəlcədən də bəlkə məhkumluğa götürülmüş şəxslərdir, o da ola bilər. Yəni qanunverici tənzimli, əgər insana təyin olmuş məhkəmənin hökmü ilə çəkmiş cəza bitdikdən sonra məhkumluğa götürülən şəxslər sizin bizim kimi sərbəst insanlardır. Sadəcə ödənilməsi qalır. Onlar qanunverici müəyyən müddətlər qoyur ki, o müddətdən sonra həmin məhkumluq ödənilmiş sayılır. Bünanə xanım, sələvanız vardır? Məhkumluğun ödənilməsi müddətlərini yəni konkretləşdirmək olar bir halda ki, bu məsələ açıldı. Bu zaman böyük ictimai təhlükə törətməyən cinayətlərə görə məhkumluğu 2 il, az ağıra görə 7 il, daha sonra 12 il, 8 il və 12 il müddətlərdir. Yəni xüsusilə ağır cinayətlərə görə o müddət keçsin sonra, yəni bu belə deyək ki, hətta dövlət orqanının işə qəbul oluna bilər. Hürmətli tarixçimiz. Azərbaycan Respublikasının bağlı olan məsələlərimizdə deyək. Əfəm mənim, bəyəxlərimdə siz ifadə elədiniz. Azərbaycan Respublikası dövlət müstəqilliyini qazandıqdan, yəni dövlət müstəqilliyi bərpa olunduqdan sonraki dövrdə davamlı olaraq qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində kifayət qədər addımlar atılıb və ölüm hökmünün götürülməsi, şərqdə ilk olaraq bu addımın Azərbaycan tərəfindən atılması təbii ki, çox mütərəqqi hadisə idi və 1998-ci il fevralın 10-da bu Azərbaycan Respublikasında ölüm hökmü götürüldü. Və icrada olan, biz bunu ötən verilişimizdə dedik, icraatda, yəni ölüm hökmünü gözləyən 128 nəfər də bu hüquqdan, belə deyək də, bu hüquq tətbiq edilmədi. Yəni bundan kənarda qaldılar. Bu çox mütərəqqi bir hadisə idi. Çünki Azərbaycan Respublikasının bu addımından sonra bizim qardaş ölkə Türkiyədə də bu məsələ haqqında qərarlar qəbul olunub 2002-ci ildən demək olar ki, Türkiyədə tətbiqi dayandırıldı, 96-dan da ümumiyyətlə ləğv edildi. Və o cümlədən bizim tarixən Azərbaycanda ölüm hökmünün və cəzaların icrasının formaları haqqında da biz dedik. Azərbaycanda Siz qərəndən mənim, bax, digər hüquqşünaslarımızla biz söhbət edəndə mən öz subyektiv fikrimi söyləyirəm. Bəzi insanlar vaxt cəza törədir. Bəlkə qanunvericilikdə mən istisna o Ali Baş Komandan, Cənab Prezident səlahiyyət çərçivəsində olsa ya da parlamentin müzakirəsindən buraxılaraq parlament qərarını. Bəzi insanlar var ki, bu yaxınlarda bir nəfər, beş nəfəri dünyadan məhrum etmişdir. Bu hallarda mən şəxsən hesab edirəm, ona ömür həbsi yox, bəlkə də ölüm hökmü ona kəsmək lazımdır. Yəni, mən istinad hallar olmalıdır, mən istinad. Xüsusilə beş nəfər, belə deyək ki, bəşər övladını azaddan məhrum, belə deyək ki, məhrum edərək, onu öldürüb, onun canına qıyaraq, belə deyək, öldürübsə, mən istinad olmadı, amma mən bu subyektiv fikrimdir. Amma mən ümumilikdə, bugünlə dövlətin, cəmiyyətin və qanunvericinin baxımından qəbul edirəm. Amma mən istinad olsa daha yaxşı olur. Mən subyektiv fikrimdir. Mən buyurun, cənab prokuror. Üzr istəyirəm, bayaq indi qanun və icra verilişindəyik, biz gərək hər şey düzgün səslənsin. Bəli, bəli. Bəli, məhkumluğun ödənməsi ilə bağlı xanım rəqəmlərdə biraz deməli, orada mən dəqiqləşdirmək istəyirəm onu ki, əgər şəxs azadlıqdan məhrum etmək ilə bağlı olmayan cəzaya məhkum olmuşsa, məsələn, islah işi, bir il keçdikdən sonra azadlıqdan məhrum etməklə bağlı, əgər böyük ictimai təhlükə törətməyəndirsə, yenə bir il keçdikdən sonra, az ağırdırsa, iki il keçdikdən sonra, ağırdırsa, altı il keçdikdən sonra, xüsusilə ağırdırsa, 8 il ötdükdən sonra İki məcələ onu dəyişdirilir. Bəli, bəli. Onun məhkumluğun ödənilmiş sayılır. Ölüm hökmü ilə bağlı, bizdə ölüm hökmü bilirsiniz, tam ləğv olunmayıb. Azərbaycan Respublikası Konstitusiyasında vardır ölüm hökmü ki, müharibə cinayəti və şəxsiyyət əleyhinə olan ağır cinayətlərlə bağlı ölüm hökmü tətbiq oluna bilər. Lakin bizdə cəza sistemində yoxdur. Onun istifadəsinə monitorinq qoyulub onunla bağlı. Aydındır, çox sağ olun. Ancaq mən bir məsələn deyim. Məsələn, siz dediniz ki, o 5 adamın ölümü ilə bağlı, ümumiyyətlə, cəzanın fəlsəfəsində də bu var ki, tutaq ki, ölüm hökmünü gözləmək, ömürlük həbsdə
Yəni ömürlük həbs cəzası alıbdı. Bunun özünün də mahiyyətcə ondan daha ağır cəza. Onu hər dəqiqə, hər saniyə ölməsin. Dəqiqə hər saniyə. Məsələn Yaponiyada cəzanın ağırlıq dərəcəsi onunla müəyyən olunur ki, o adam gizli saxlanılır. Heç kəsə onun harada saxlanması haqqında məlumat verilmir, ölüm hökmü almış adam. Və məsələn 6 ilə qədər tutaq ki, bağlı vəziyyətdə saxlanılır, sonra xüsusi bir meydana gətirilir və həmin meydanda icra olunur. Bu Yapon düşüncəsində, Yapon sivilizasiyası üçün belə hesab olunur ki, dünyanın ən ağır cəzası. Yaponiyadan biraz yuxarı tutaq ki, Koreyada tətbiq olunan ölüm cəzası dünyanın ən ağır ölüm işgəncəsi hesab olunur son dövrlər üçün. Yəni bu belə bir əsgər gecə gəzintisi zamanı bir cinayət törədir və oranın deyək ki, Koreya cəmiyyəti üçün münasib olmayan bir cinayət törətdiyi cinayətə görə ona ölüm hökmü verirlər. Ölüm hökmünün icra usulu isə çox amansız olur. Deyək ki, topa qoyub əsgəri top gülləsi ilə icra eləyirlər bu əmri və ki, tikəs də tapılmasın. Yəqin ki, bunun mahiyyəti budur. Amma nə Yaponiyada, nə deyək ki, Koreya cəmiyyətində bu cinayətkarlığın azalmasına istiqamətlənən və yaxud da hərbi cinayətin azalmasına istiqamətlənən bir göstəriciyə səbəb olmur. O nöqtə nəzərdən mən təbii ki, tərəfdar deyiləm ki, hansısa formada ölüm hökmü bərpa olunsun və yaxud da ölüm hökmü falan bunlar cinayətin azalmasına xidmət edəcək. Əksinə, insanın və şəxsiyyətin azadlığının daha bütöv bir formada qorunmasına istiqamətlərinin, islahatların aparılması daha mütərəqqi haldır və bizdə də bu qərar, bu müzakirə etdiyimiz məsələ məhz bu istiqamətdə və məhz bu fəlsəfəyə söykənibdir. Aydın, sən çoxum, ümumiyyətlə cəzalarla bağlı, hüququ münasibətdə müəyyən hərəkətlər, müəyyən davranışlar biz təhlil etdik. Yəni, ümumiyyətlə, həqiqətən mi, bəzi insanlar var ki, müalicə dövlət ona şansı yaradır, o müalicəni yayınır. Belə pasitləriniz olur mu? Mən klinikada, yəni ki, nevroloji xəstələrin arasında belə bir hal qeyd edə bilərəm ki, əlbəttə ki, kim kimə ailə, burada şəxs özü artıq iradəsi zəif olur və onun yaxınları lazımdır. Yəni, o insanlar cinayətdən meyilli olmurlar. Mən nevroloji praksikada biz rast gəlirik hansı xəstələrlə də. Bu, məsələn, narkomaniya xəstəliyinə düşər olmuş insanlarda beyin qan dövranı pozulmaları, yəni ki, tez rast gəlinir, insultlar. Baxmayaraq ki, biz insultu paraliş deyirlər el arasında, onu biz yaşlıların xəstəliyi kimi bilirik. Yəni, əvvəllər ümumiyyətlə deyirlər ki, 60 yaşdan yuxarı şəxslər düşər olur, sonra ürək xəstəlikləri olan insanlar, təzyiqli, şəkərli insanlar duçar olur bu xəstəliyə. Ancaq belə bir statistikada var ki, narkomaniya duçar olmuş xəstələrin arasında beyin qan dövran pozulmaları, xüsusilə də ki, ən ağır formada olan beyin qan axması olan xəstələr gəlib görürük, elə xəstələr görürük. Və bu xəstələr artıq onlarda bir əlillik yaranır və bu xəstələrin daha sonra hansısa bir əlil xəstədir artıq, əlil insandır, onun hansısa bir cinayət törətməsi falan o qədər də biz görmürük. Və yaxud da ki, digər hansısa bir xroniki xəstəliklərin ağırlaşmasını görürük, məsəl üçün vərəm xəstəliyi və yaxud da ki, şəkərli cəlir. Daha çox özlərə xəstələt yetirirlər də, mənə gəlsə. Onlar, xeyr, qəbul etdikləri preparatlar ki, var. Həmlələrdən daha çox arıda olurlar. Həb və yaxud da ki, inyeksiyon formada hansısa bir narkotik vasitəli, hansılar ki, asılıq yaradır, həm fiziki, həm psixoloji, həm də ki, fiziki asılıq yaranır. Xüsusilə də ki, fiziki asılıq yaradan inyeksiyon formalı narkotik preparatlar çox vaxtı gəlib nevroloji, ağır nevroloji xəstəliklərə gətirib çıxardır. Həmçinin də beyin qanaması kimi və sonra da beyin qanamasının ağırlaşması kimi, iflic kimi bir xəstəliklər, hətta ölümlə nəticələnən xəstəliklərə gətirib çıxardır. Bir də mən bir şey xanımın dediklərini əlavə eləmək istəyirəm ki, sizin də eyni zamanda sualınızın cavabı olaraq, daha çox xeyir özlərinə deyil, bu daha çox gizli şizofreniya dediyimiz bir proses var ki, əvvəlində nevrozla başlayıb, sonrasında ağır depresiv durumlardan, daha sonra da bu şizofreniyaya çevirən bir durumdur. Bu yaxınlarda bir xəbərlərdə də qızlarını və həyat yoldaşını qətlə yetirən bir adamdan söhbət getdi. Yəni,
orada təbii ki biz bu işin mahiyyətini bilmirik, amma bir çox şeylə danışılsa da bir məna şəkildə bu insanın daxilində çox böyük psixoloji problem olduğunu mən şəxsən düşünürəm. Çünki şizofreniya, gizli şizofreniya əvvəlcədən o insan özü də fərqində olmadan şuuraltı bu şeyi bəzən planlaşdırır, bəzən yuxu kimi, halüsinasiyon kimi, bəzən də bu şəkildə görür və bir andaca artıq ona gələn o özünün də fərqində olmadığı bir siqnalla və o qarşı ən çox da ilkin birinci dərəcəli yaxınlarına xəsarət yetirirlər. Bəzən də olur ki, o gizli şizofreniya uşaqlıq dövründən, bəlkə də Kanner autizm sindromunun ilk başlanğıcından daha sonra gəlir gizli şizofreniya və davam edir. Bu halları əslində o insanların yaxınları test edib aşkarlaya bilərlər. O mənada ki, yəni onları izləsələr, yaxın markajdan onları izlədikləri zaman o insanların tərkibində bəzən... Biz qonşu münasibətdə olduğumuz ailələrə müdaxilə edə bilmirik. Yox, biz ailələrə deyil, sadəcə elə öz ailələrin içində. Məsələn, bizdə şizofreniya insanlarda bəzi ipuçları verə bilər ki, onlarda öz-özündə danışmalar, gecə yuxularının qaçmaları, gecə qalxıb gəzmələri və yaxud sanki içində başqa ikinci bir insana danışması, tək qalmağa çalışması. Aynur xanım, sizə danışdınız ki, bugünlər cəmiyyətin insanları var ki, həqiqətən yuxusu qaçıb, digər qonşuları və yaxud da ki, onların ailələrə artıq şübhələnməyə başlayacaqlar. Yox, hər ehtimalda Əkbər müəllim, artıq cəmiyyətimizdə biz görürük ki, belə problemlərin sayı çox artıb. Ona görə də diqqətli olmaq lazımdır və o kimi insanları bir an öncə marifləndirmək lazımdır, təbii ki. Cənab Prokuror, ümumiyyətlə, ən çox maraqlı sahələrdə avtoqəzələrlə bağlı sahələrdir. 263-cü maddə. Əfsusun, bu günləri o maddənin təsiri altında. Ümumiyyətlə, avtoqəzələrlə bağlı biz çox, əfsusun, gənclərimizi itiririk. Gəncliyimiz əldən gedir. Bu günləri əgər məlumata baxsaq, informasiya qulaqsaq, bir il ərzində 100 dənə qəzə törədilsə, məsəl üçün, onun 90-ında ölümlə nəticələnsə, əfsusun gənclərimizi, gənclərimizin ailəsi başsız qalır, uşaqlar atasız böyüyür. Əfsusun ki, sonra da onlar dövlətdən bu və ya digər formada sosial yardım, təminat və yaxud da əlillik dərəcəsi ilə bağlı dövlətdən asıl vəzə çümüş vətəndaşlarımız olur. Ümumiyyətlə, avtoqəzələrlə bağlı məcəllə bugün bəzi hüquq münasibətləri tənzimləyir. Buyurun. Bildiyimiz kimi, yol nəqliyyat hadisələri əməlin ehtiyatsız formasında törədilən bir cinayətdir. Yəni, şəxs ehtiyatsızlığın iki növ var, özünə güvənmə və özünə inam, deməli, etinazsızlıq və özünə güvənmə nəticəsində. Bugün 263-cü maddədə, deməli, xüsus qeyd əlavə olunub ondan bağlı ki, az ağır və ağır xəsarət vurularsa, deməli, nəqliyyat vasitəsindən, yol nəqliyyat hadisələrindən bağlı şəxsə, şəxs vurulmuş, deməli, zərəri ödədikdə və zərər çəkənlə bağışdıqda, deməli, cinayət məsuliyyətindən azad olunur. Yəni, bu səhiyyət ilə bağlıdır, yoxsa sağlamlıqla bağlıdır, yoxsa mülkiyyət ilə bağlıdır? Səhiyyət ilə bağlıdır. Burada, deməli, məsələ orada ziyanın tam ödənilməsindən söhbət gedir. Ancaq o tam ödəniş hansı formada təzahür edir, o qaranlıq şəkildə qalıb ki, yəni şəxs tutaq ki, gəlir, məsələn, bu xəstəxanada yatıb, bunun tutaq ki, orada olan o tibbi xidmətlə bağlı dərmanların alınmasında müəyyən köməkli göstəribsə və yaxud da onun tutaq ki, hər hansı bir xərcinin qarşılığını veribsə və şəxs gəlib ona ərizə ilə müraciət edirsə, müəyyən həmin o işə aparan orqana ki, mənim bu şəxsdən şikayətim yoxdur və mənə vurulmuş ziyanı ödənmişdir. Sözsüz ki, bu orqan tərəfindən o ziyanın ödənməsi kimi qəbul olunacaq və cinayət məsuliyyətindən azad olma məsələsində baxıla bilər. Əgər ziyan yoxdur, xəsarət yoxdursa, məsələn, yüngül xəsarət tutaq ki, vurulubdur və yaxud heç xəsarət yoxdur, mülki qaydada tənzimlənə bilər və şəxs, deməli, cinayət məsuliyyətindən azad olunsa, onun əməlində inzibati xəta olsa, bununla da bağlı, deməli, qərarın sürəti müvafiq orqana göndəriləcək və həmin şəxsin barəsində inzibati tənbih tədbiri həyata keçiriləcəkdir. Aydındır. Biz ümumiyyətlə qanun və icra veriş olaraq informasiya dəstəyimizə görə interpres.az saytında onun rəhbəri Toğru müəllimə minnətdarımızı bildirik. Biz hər zaman qanun və icra verişinin bütün saytlarda paylaşmasına şərait yaradır. Bizim informasiya dəstəyimizi həyata keçirir. Ona görə də interpres.az saytına və onun rəhbəri Toğru müəllimə öz minnətdarını bulub. Buyurun, Aynur xanım.
Hörmətli Orxan müəllimin dediyinə bir balaca onu əlavə eləmək istəyirəm ki, biz artıq bu verilişdə qeyd elədik ki, bir çox dəyişikliklər olub. Bu dəyişikliklər mövcud qanunvericilikdəki cinayətlərin, cinayətlərə görə nəzərdə tutulmuş cəzanın yuxarı həddinin azalması, bəzən cinayət məsuliyyətindən azad olma və s. hallar nəzərdə tutmuşdur. Bu zaman sual yarana bilər ki, bu necə, hansı qayda tətbiq olunacaq? Belə ki, bu dəyişikliklərin keçid müddəaları nəzərdə tutmuşdur ki, cəzaların icrası, deməli, cinayət cəzalarının icrası qaydasında birinci instansiya məhkəməsinə müraciət oluna bilər və birinci instansiya məhkəməsi, deməli, bu kimi hallarda artıq qəbul edilmiş hökmlərin cəzaların icrası qaydasında dəyişdirilməsinə dair bu və digər qərar qəbul edə bilər. Eyni zamanda elə cinayət məcəlləsində olmuş dəyişikliklərin keçid müddəaları nəzərdə tutur ki, əgər bu gündə hər hansı məhkəmənin və yaxud da hər hansı istintaq orqanının icraatında hər hansı iş vardırsa və artıq cinayət məsuliyyətinin azad olma halları vardırsa, həmin işlərə xitam verilməsi məhz cinayət prosesual məcəlləsinin müvafiq müddə əsasında həyata keçirilməlidir. Artıq dəyişiklər qüvvəyə mindiyi halda. Aydın, çox sağ olun. Ümumiyyətlə, biz ayrılan vaxt yekunlaşmazdır. Amma sadəcə olaraq bəzi şeylər var ki, biz bacardığımız qədər qanun və icra verişi olaraq bunu təhlil etdik. Biz bu qanun və icra verişinin informasiya dəstəyinə görə interpris.az saydı onun rəhbəri Toğrul Məmmə Minnətdarın bilirəm. Cənab prokuror, ümumiyyətlə qanunvericilik baxımından dəyişiklik yoruldu. İndi bunun icrası ilə bağlı digər normativ hüquq aktlar da dəyişiləcək, cəzaların cəzası haqqında qanunlar da dəyişiklik olunacaq. Ümumiyyətlə, mülkiyyətlə və iqtisadi sahədə vurulan ziyanla bağlı, vergi ilə bağlı 213-cü maddədə ora salınmışdır. Orada da yenə ziyan ödədikdə şəxs cinayət məsuliyyətindən azad oluna bilər və bir sıra, məsələn, 72-ci məsuliyyətdən azad etmə əsaslarına bağlı. Bəli, əsaslarına bağlı onu getirmək istəyirəm ki, ola bilər ki, məsələn, başqa, biz çünki adətən böyük istimai təhlükə törətməyən az ağır cinayətlərlə bağlı məsuliyyətdən azad etmədən biz danışırıq çox vaxtı. Ola bilər ki, şəxs digər kateqoriyadan, məsələn, digər kateqoriyadan olan cinayəti törədər və o həmin normanı, yəni həmin o cinayət məcəlləsinin nəzərdə tutulmuş maddənin xüsusi hissəsində qeyd olunursa, həmin deməli, həm qeyddə olan, nəzərdə tutulan tələblərə əməl edikdə də cinayət məsuliyyətindən azad oluna bilər. Aydındır. Bizim gözəl ekspertimiz, tarixçimiz, Yalandar Muxtarlı. Bir məsələni demək istəyirəm ki, cəzaların humanistləşdirilməsi və ölüm hökmünün xüsusilə 1991-ci ildə Avropa Konvensiyasına görə qadağan edilməsi, qadağan yox, daha doğrusu dövlətlərə tövsiyə olunması və ondan irəli gələrək, bilirsiniz ki, Azərbaycanda müstəqil elan etdikdən sonra beynəlxalq konvensiyaların böyük əksəriyyətini konvensiyalara qoşulmuşdur və Azərbaycan milli hüquq sisteminin həmin konvensiyalarda olan prinsiplər bir növü tərkib hissəsi kimi çıxış edir. Bu nöqtəyə nəzərdən bu atılan bu addım həm dünyəvi prinsiplərin qorunmasında və tətbiq olunmasında, həm də milli hüquq sistemimizin təkmilləşməsində olduqsa mütərəqqi bir hadisədir və təqdir olunan hadisədir. Mən bu fikrimi bildirmək istəyirəm. Aydın, buyurun Arxan. Bütün vətəndaşlarımıza, bizi izləyən tamaşaçılarımıza maksimum şəkildə maariflənməyi və qanun və icra verilişinin hər bir efirini diqqətlə izləməyi tövsiyə edirəm. Çünki mən özüm şəxsən bu verilişdə qanunla bağlı o qədər gözəl yeniliklər öyrənirik ki və öyrəndikcə də insanın həm psixoloji olaraq, həm bir vətəndaş olaraq həyatımıza daha gözəl bir şəkildə davam eləməyimiz, qanunlarımızı bilməyimiz çox önəmlidir. İnsan dünyaya bir dəfə gəlir, bunu düzgün qiymətləndirmək və düzgün dəyərləndirmək lazımdır. Mümkün olduğu qədər də cinayətdən, bu kimi işlərdən uzaq olmaq lazımdır inşallah. Gözəl həkimiz. Mən qürur verici bir fakt kimi qarşılayıram ki, bizim ölkəmizdə belə bir humanist qərarlar qəbul olunur. Hətta cəzaya layiq görülən bir insanlar da, onlara da bir şans verilir və alınacaqlar və bunu rahatlıqla cəza törətmək kimi deyil də, bu cəzanı törədib sonra onlar cəmiyyətə qaydaraq, o cəmiyyətə başqa gözlə baxmağa. Cinayət məcəlləsində 73-cü maddə var, səmimi peşmançılıq olan da doğru cinayətlər də var, etiraf edir ki, səmimi peşmançılıq qoyursa, buyurun. Başqa cür bütün bu elədiklərini həqiqətən də azadlıqda olaraq peşman olmaqlarına və bir daha da bu azadlıqdan məhrum
olmaq istəməməyinə görə bir daha cəza törətməmək ümidi ilə mən yəni verilişinizə də təşəkkür edirəm ki, bu məlumatı eşitdim. Biz ayrılan vaxt yekunlaşmaz dedi. Yekunda bizim deyək ki, qanunverici nəzarət edən bir orqanın prokuror kimi buyurun. Hesab edilmiş əlavə və dəyişiklikləri kifayət qədər şərh eləyə bildik və bizi dinləyən tamaşaçılar da bundan müəyyən nəticə çıxara bilərlər və mən hamıya, bütün vətəndaşlarımıza qanunlara əməl etməyi və cəmiyyətdə təşəkkül tapmış birgə yaşayış qaydalarına hörmətlə yanaşmağa çağırıram və belə olarsa yəqin ki, cinayətlərin də sayı azalar və bir-birimizə hörmət olarsa cəmiyyətimiz daha da normal şəkildə inkişaf edər. İnşallah biz gələcəkdə bu mövzu ilə bağlı yenidən bir fikir mübahisə aparacağıq. Biz qanun və icra verişi olaraq bu gün cəmiyyətimizdə, dövlətimizdə bizə verilən sala çərçivəsində efir vasitəsində vətəndaşlarımızın maarifləndirməsinə xidmət etdik. Hörmətli tamaşaçılar, gələn verişlərimizdə də ailə daxili məsələlərdə istə cinayət hüququ xarakterli məsələ olsun, istə inzibati xarakterli hüquq münasibətləri olsun, biz hər bir sahəni təhlil edəcəyik və qanun və icra verişi olaraq biz sizi maarifləndirməyinizə xidmət edəcəyik. Sağ olun, gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun. Qanun ve icra.